Ben 15 yaşında, 20 yaşında ele bilirdim ki 40 kocalıktı. Bak 40'ı ötmüşem. Ancak başımda uşaqlık həvəsi hələ qalıbdı. Elə bil dünəndi, çiğnimdə çanta, qorğa yeyə, dərsə getdi. Elə bil dünəndi, o qamış atda nəzil qamçı vurub, at səyirtdi. Hiss edə bilmirəm yaşımı neyni. Ürək o ürəkdi, həvəs o həvəs, gəh arana düşür, gəh dağa meylim. Nədir sinəmdəki bu duyğular bəs? Elə bil dünənin uşağıyam mən, bu eşqə həvəsə bəzən gülürəm. Amma qınamıram özümü bəzən. Axı nə yatdım ki, nə yuxu görürəm.